Biləsuvar Günəş Elektrik Stansiyasında ilk günəş panelinin quraşdırılması mərasimi keçirilib. Tədbirdə SOKAR və Mastar şirkətlərinin rəhbər şəxsləri iştirak ediblər. Stansiyanın gücü 445 megawatt dəyişən cərəyandan və sabit cərəyana görə 590 megawatt olacaq. Sabit cərəyana görə MDB-nin ən böyük günəş elektrik stansiyasıdır. Bu layihənin startı keçən il iyun ayında keçirilən Bakı Enerji Həftəsi çərçivəsində verilmişdi. Burada 950 mindən yuxarı panel quraşdırılacaqdır. Hal-hazırda gördüyünüz kimi artıq ərazidə işlər başlayıb və inşallah layihənin tam olaraq şəbəkəyə qoşulması gələn ilin oktyabr ayı üçün planlaşdırılır. Bu enerji kifayət qədər böyük stansiyadır. Bu ümumi şəbəkəyə veriləcək və demək olar ki, hər bir mənzilə, hər bir evdə Biləsuvar günəşin də enerjisi çatacaqdır. Çox vacib, çox təntənəli bir tədbirdir. Eyni zamanda Neftçalada 300 megawatt, 15 megawatt gücündə günəş və Qaradağ Abşeron ərazisində 240 megawatt gücündə külək elektrik stansiyasının tikintisi üzrə də intensiv işlər davam etdirməkdədir. İşğaldan azad olunmuş ərazilərdə bizim bir neçə layihələrimiz var. O cümlədən BP şirkətinin 240 megawattlıq günəş elektrik stansiyası ərazisində artıq bütün mobilizasiya işləri başa çatıb və tikinti işlərinə start verilib və eyni zamanda Şəms və Üfüq stansiyaları hər biri 50 megawatt olmaqla Cəbrayıl rayonu ərazisində orada da mobilizasiya yekunlaşıb. Bunlar Azərbaycan iqtisadiyyatına çox ciddi, önəmli töhfə verən layihələrdir. Biz Mastar olaraq tərəfdaşımız SOKAR Green ilə birlikdə bu ilk panelin quraşdırılmasından böyük bir qürur duyuruq. Çünki bu hadisə Azərbaycanın enerji sisteminin transformasiyası baxımından çox əhəmiyyətli bir nailiyyətdir.